güya ki, mən teatrda roldan imtina eləmişəm. Mehriban Ələkbərzadə, təzə gələn rejissor da məni işdən çıxardıb roldan imtina etdiyimə görə. Aktyor George Qafarov Azərbaycan Dövlət Akademik Milli Dram Teatrından çıxıb, buna səbəb onun teatrın bədii rəhbəri Mehriban Ələkbərzadə ilə dava etməsi olub. Bu haqda George özü açıqlama verib. İşdən çıxmama səbəb Mehriban Ələkbərzadənin Cəhənnəmə qara gör oyna, mən də səni istəmirəm, ərizəni yaz və işdən çıx sözləri olub. Azərbaycan kinosunun vəziyyəti hamıya bəllidir, mən oradan bəlkə yapışacaq adam deyiləm. Teatrın mənə ehtiyacı var idi, ona görə oradaydım. Mehriban Ələkbərzadənin aktyorlarla kobud rəftarını görmüş. Hamı qorxur ki, aldıqları 600-800 manat maaşı itirəcəklər. Məşq vaxtı dedi, sıfırsan, köbutsan, kötüysən. Axırda cavab verdim ki, rolu istəyərək oynamıram, dedi, cəhənnəmə oynam.